2 qardaş amansızlıqla qətlə yetirilib. Qonşuluqda ayrı-ayrı mənzillərdə yaşayan qardaşları içki aludəçisi olsa da heç kəsə dəyib dolaşmadıqlarından onların bu cür qətlə yetirilməsi insanlarda müəmma yaradıb. Qaxda gecə saatlarında 2 qardaş xüsusi amansızlıqla qətlə yetirilib. Rayonun Vaqif Eyvazov küçəsində yerləşən fərdi yaşayış evlərindən birində qeydə alınan dəhşətli hadisədə milliyyətcə gürcü olan Azərbaycan vətəndaşları 58 yaşlı İyasi Rosyaşvili və 54 yaşlı Esaryan Rosyaşvili baş nahiyəsindən küt alətlə zərbə yetirilərək və boğazları kəsilərək xüsusi amansızlıqla qətlə yetiriliblər. 2 qardaşın meyitləri ilk olaraq qohumları tərəfindən aşkarlanıb və dərhal hüquq mühafizə orqanlarına məlumat verilib. Qonşular içki aludəçisi olan bu qardaşların həddən artıq imkansız yaşadıqlarını və qonşuların yardımı ilə dolandıqlarını dedilər. Onlar özləri üçün işi olmayan, dərdi, heç kəsin işi olmayan yoldaşlarım kimi tanıyıram, qonşu kimi tanıyıram, həmməsə. Heç kəsin işi olmayan yolun qırayına gedib gəlib bu hadisə necə törəndi, onu deyə bilmərəm. Mərhumun qonşuları bildirdi ki, qətlə yetirilən qardaşlardan biri Rosyaşvili İyasi İsakoviç əvvəllər narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə bağlı məhkumluq həyatı yaşayıb. Qətlə yetirilən şəxslər Eyvazov küçəsində bir-birinə yaxın olan ayrı-ayrı evlərdə tək yaşayıblar. Rayon prokurorluğunun məlumatına görə dəhşətli qətl törədən şəxs və ya şəxslərin müəyyən edilərək tutulması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Hər iki meyitin müayinəsi zamanı boyun nahiyəsində kəsici alətlə xəsarət yetirilməsi və ölümə xeyli miqdarda qan itirmənin səbəb olması ilkin olaraq dəqiqləşdirilmişdir. Faktla bağlı rayon prokurorluğu tərəfindən cinayət işi başlanılıb, istintaq aparılır.